Sizcə evlilikdə sevgi daha vacibdir yoxsa maddiyyat? Məncə sevgi də önəmlidir, amma ən vacibi puldur. Çünki gələcək problemləri sevgi həll eləmir. Ən çox evlənəndə insanlar baxmalıdır ki, onlar evliliyə maddi cəhətdən hazırdılar, deyillər. Əgər oğlanlar evlənmək istəyirsə, onlar maddi cəhətdən hazır olmalıdır. Əgər deyillərsə, hansısa qızı alıb bədbəxt eləməkdənsə elə evdə otursalar daha yaxşıdır. Bəs sizcə qızlar evlənəndə maddiyyata önəm verməlidirlər yoxsa sevgiyə? Məncə qızlar da maddiyyata da önəm verməlidirlər, amma sevgi də olmalıdır. Çünki ola bilər ki, varlı bir oğlanla evləndilər, gələcəkdə oğlan müflis oldu. Oğlanın yanında qalmaq üçün ən azından sevgi, hörmət olmalıdır ki, oğlanın yanında qala bilsinlər. Tarix boyu kasıbla varlı heç vaxt evlənməz. Qeyri-mümkündür. İstər xanım olsun, kişi olsun. Nəyə görə? Çünki kişi varlıdır. Kasıb qızı nəyə almalıdır? Hə, kasıb varlı qızı, kasıb olan nəyə getməlidir? Tarix boyu bu qeyri-mümkün olan şeydir. Bəlkə yüzdə bir də olar, ya olmaz o, nə bilim. Valla indi maddiyyatı deyərəm hə. Sevgi önəmli deyil. Sevgi bir müddətdən sonra gedir. Maddiyyat qalır ortada. Əslində sevgi önəmlidir. Maddiyyətsiz sevgi olmur. Təcrübəmizdən görmüşük. Maddiyyəti zəif olan sevgilər ayrılır. Mən bir ana kimi maddiyyəti elə yaxşı şəraitin olsun, maddiyyətin olsun. Elə ailə xoşbəxt olar. Mən elə bilirəm, heç bir gənc qız, aydın məsələdə kasıb ərə getməyəcək. Maddiyyatla sevgi təmas olmalıdır, mən elə gəlir. Bəlkə də səhv eləyirəm, bu yaşıma uyğun elə bilirəm indiki zamana üçün bu daha uyğun olur. Əvvəllər bəli, sevgi önəmli olur. Amma son vaxtlar, yəni göz qabağındadır, maddiyyat birinci seçirlər. Məncə maddiyyat vacibdir. Sevgi ilə qarın doymur. Sevgi bir nöqtəyə qədərdir də, maddiyyat ortaya girəndən sonra, problemlər yaranandan sonra sevgi yəqin ki, itə bilər. Maddiyyat. Nəyə görə? Ona görə ki, indi hamı maddiyyata qaçır. Hər şey onun üstündə qurulur. Əlbəttə sevgi. Məntiq heç biri, yəni nə pul, nə sevgi. Uyumlu olmaq lazımdır da. Yəni okey, sevirəm, yaxşı eləyirəm, pulum yoxdur, olmaz. Pulum var, sevmirəm, gənə olmaz. Məntiq olmalıdır, balans olmalıdır.